mövzuya gedək. Deməli, buruğun kök işarəsi altından çıxarılması, bir də buruğun kök işarəsi altına salınması. Məsələn, deyirəm ki, kök altında 50. Kök altında 50. Burada buruğu kök işarəsi altından çıxarıram. Çıxaracam daha doğrusu. Bir də var. 4 kök altında 2. Bu 4'ü də kökün işarəsinin altına salacam. Belə deyək, kök altına salacam. Mən 50-dən hansısa bir kökü çıxarda bilərəm. Hayır. Yəni 50 belə deyək də tam bir rəqəm çıxmadığına görə mən 50-dən hər hansı bir rəqəmi çıxarda bilmərəm. Nə edirəm? Fikirləşirəm ki, 50 necə mən rəqəm yazım ki, orada kökdən ədəd də çıxsın. 50-ni mən necə parçalaya bilərəm? Yazaram 25, vur 2. 25-i 2-yə vuranda 50 eləyəcək. Amma 25-dən kök də çıxacaq. Bu da bərabərdir. 25-dən kökü çıxardıram 5. Kök altında 2 də qalır. Kök altında 2-nin şansı gətirmədi də çıxa bilmədi. Qaldı orada. 5 kök altında 2. Yəni bu formada çıxacaq. İndi isə 4 kök altında 2-ni mən necə 4'ü kök altına salım. Bu 5'i necə çıxartmışdımsa 4'ü də elə içəriyə salacağım. Məsələn, yazıram kök altında. 4 kvadratla çıxmışdı da, düzdürmü? Kvadratla da daxilə gedir. Yəni olur 4'ün kvadratı vur 2. Bu 2 də özüdür. Dəyişməz. Bərabərdir. 4'ün kvadratı 16 eləyəcək. 16'ı 2'yə vuranda neçə eləyəcək? 32. Oldu kök altında 32. İndi gəlin bir dənə sizə verim. Görüm necə çıxaracağız, necə daxil eləyəcəksiniz. Bir dəqiqalıq da vaxt verim. Bugün bilirsiniz də dərsimiz 1 saatdır. 90 dəqiqə yox, 1 saat olacaq. İndi yazısınız kök altında 73 73 yox. Kök altında 72. Bir də yazsınız 6 kök altında 3. Yazın bunları. Görək kim məndən eyni cavabı alacaq. Minə yazırsan? Ben. Əsmər yazırsan? Ben. Tamam, yazın görək. Biraz sürətli yazın. Ben yazdım. Onu yazsın. Ben de yazdım. Tamam. Əsmər, nə aldın cavab? Ben hasındayım. Kök altı 72'den nə cavab aldın? Ben. 6 vursun kök altı 2. 6 vur kök altı 2. Yaxşı, gəlin mən izahımı vereyim. Görək kim məndən eyni cavab alacaq. Bir daha fikrim burada. Deməli, 72'dən kök altında hər hansı bir ifadə çıxmır. Nə edirəm? Fikirləşirəm ki, kök altında bunu necə parçalaya bilərəm? Yazıram 36 vur 2 kimi. Bu da bərabərdir. 36'dan aldığım 6 kök altında 2'də qalır yerində. Kök altında 2. Bu cavabı kim almışdı? Əlin qaldırsın. Kimlər almışdı? Aha. Seyid, niyə görə çata bilmədin? Tamam. Bir daha səndə nə problem oldu? Ben tam həll edemiyorum ona göre. Tamam. İndi ikinci hissəyə gəlirəm. İndi altını daxil edirəm kökün tərkibinə.
6 altının 36 olacaq içəri daxil olanda. Vururam 3-ə. Bu da bərabərdir. Kök altdan 8 elədi 108. Kök altdan 108. Kimlər bu cavabı alıb? Kimlər bu cavabı alıb? Əli, başqa rəqəm almışdın? Mən çatdırmadım. Mən birinci yazdım. Mövzu sənə aydın şeyin deyirəm. Vidadi, mövzu sənə aydın oldu. Belə deməli. Harda sənin qarşı... Aylin, videonu dayandı.